Borghese edən. Çıxan kimi sağ tərəfə 10 dəqiqə gedəndə köhnə şəhərin qalıntıları olan tərəfə çatmaq olur. Aşağıda qalıntıların olan öz yerləşən tərəflərə baxmaq üçün bilet alıb getmək lazımdır. Amma belə. Я поняла, как вам встать. Мне надо сильнее вниз смотреть. Ты совсем неправильно встал. Bundan yaxşı angle tuta bilməzdim. Deməli, Milanda artıq dünənlər gəlmişəm. Bir gün hələm tamam olmuyor. Amma kofe çəkdim, sizinlə biraz danışım, biraz da söhbət olur, günə olmuyor. Bugün təbrik edirəm, çünki 30 yaşım tamam olur. Düzdə hələ də elə bir ki, ad günüm kimi hiss eləmirəm. Amma yəni, qaçına bilməliyik bu faktdan. Bizə kimi həyatımla tam belə xoşbəxt idim deyə bilmərəm, nəyə görə? Çünki düşünürdüm ki, insanın içində həmişə onsuzda şey hiss olur da, daha çoxunu eləyə bilərdim, hardayam, nə var, nə əlimdə nailiyyətlərim var falan kimi bir hisslər olur zaten. Ki, məndə də o var idi, yəni, buradan olacaq. Amma yəni ki, bir il ərzində hər şey o qədər dəyişdi ki, və literally, yəni, nə qədər çox çalışsan, nə qədər çox beyni və qoysan, istədiyin arzundan ötürü ilərləsən, o qədər onu daha çox reallaşdırma ehtimalın olacaq deyə bilərəm. Yəni, çünki özümü tanıyanın həmişə xaricdə yaşamaq arzusunda olmuşam, xaricdə təhsil almaq arzusunda olmuşam. Ümumiyyətlə, mənə bir amcı, biraz şey istəsəncə, amma həqiqətən əcəmdə yaşayan bir qız üçün vizyonum çox böyük idi mənim. Qulaq asılı mahnılar, izlədiyim filmlər, oxuduğum kitablar, hamısı məndə biraz bir növ, çox geniş bir dünya görüşü formalaşdırdı bir nöqtədə. Ona görə düşünürəm ki, həmişə belə deyiləri o, niyyətin hara, mənzilin ora, o çox, çox düz söhbətdir də, yəni ki, o. 30 yaşım olanda başlamaq ən həyatda aldığım düzgün və gözəl qərarlardan biri ola bilər. Söhbət Milanda qarşılamaqdan gedmir, söhbət məhz yalnız olaraq biraz gəzib, özümlə vaxt keçirmək, günü belə qeyd etmək. Ümumiyyətlə, təmtərahlı doğum günüm getmək mənim çox belə vibe-ımda bir şey deyil. Mən çox belə şeylər sevən deyiləm. Diqqətim məncə sevmir, amma da özür bir yəqin travmadır, amma nəyəsə, yəni məncə o qədər bir şey deyil. Bəlkə, yaman, arzularım hamısına da olmasa, yarısına nail olmasam, bununla səni, yəni özünü təbrik edirəm. Daha-daha necə gözəl nailiyyətlərəm, sevdiyin işi görürsən, sevdiyin insanların əhatəsindəsən, yanında kim varsa, deməli, elə lazım idi, səni sevən insanlar kim yoxdursa, kim yoxdursa, deməli, elə olmalı idi. Hələ öz rolunu bir müddətlik görür hamının həyatında və sonra əgər elə lazımdırsa, yollar ayrılır. Buna görə qəti şəkildə biz olmuram, bunu dəyərləndirirəm, qiymətləndirirəm və təşəkkürümü bildirirəm hamıya, ümumiyyətlə.
Evet. Tamam.